məncə yəni doğru bir addım deyil. Yəni kimliyini açıqlamayaraq həqiqətən yəni hansı işlə məşğul olur, hansı sahə ilə məşğul olursa bir insanın yaxını dünyasını dəyişirsə məncə onun ən azından cənazəsinə buraxmaq lazımdır. Bir neçə saatlıq olsa belə yəni buraxsalar daha yaxşı olar düşünürəm. Onun sağ hava düzgün deyil məncə. Yəni kimliyindən asılı olmayaraq ən azından buraxmalıdırlar. Mübarək bir insan tanımır ha. Yəni buraxmayıblarsa düzgündür. O ana deyə onu buraxmalıdırlar. Evladdır. Məncə düzgün deyil. Yəni ki, bu anadır, məncə hər kəsin anası var da. Yəni ən azından bunu düşünmək olardı. Heç o soy şey haqqında heç məlumatım yox idi, mənim. Şəxsiz. Əziyyət çəkmişəm, sual cavab verməyəcəm.